Bizim balımız da çox keyfiyyətlidir. Yəqin ki, Kəlbəcər balı digər yerlərdən daha çox keyfiyyətli olacaq. Ona görə gərək həm daxili bazarı təmin edəsiz, həm də ixrac. Bu sözləri Azərbaycan Prezidenti İlham Əliyev Kəlbəcərdə arıçılarla söhbətində deyib. Dövlət başçısı arıçılarla söhbət edib və xatirə fotosu çəkdirib. Onlar qeyd edib ki, bu pilot layihədir. 50 olunan məhsulun 20%-i şəhid ailələrinə göndəriləcək. Qeyd olunur ki, gələcəkdə təsərrüfat sahəsi genişləndiriləcək. Kəlbəcər balı hələ keçmiş sovetlər dönəmində məşhur olub. Kəlbəcər balı bu adı özünə qaytaracaq. Ermənilər qanunsuz işləri çox görüblər. Təbiətimizi məhv ediblər, istismar ediblər deyə Azərbaycan Prezidenti vurguluyub. Dövlət başçısı bildirib ki, Kəlbəcərdə ermənilər yaşamasalar da buranı özününkiləşdirmək istəyiblər. Səmimi söhbətdən sonra arıçılar Prezident İlham Əliyevə Kəlbəcər balı hədiyə edib. Dövlət başçısının görüntülərini Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva özünün Instagramdakı hesabında paylaşıb. Kəlbəcər balıdır, icazə versəydiniz bunlardan sizə iki dənə hədiyə verərdim. İki dənə çoxdur, yox. Yox, bir dənə bəsdir. Bir dənə bəsdir Kəlbəcər balından da biz dada. Hazırdır da bu? Bəli, bəli, hazırdır. Yo yo biri bəs. Bir dənə bəs. Güzel. Prob eləmək. Yo bizə dəyməz. O bilir ki biz kimik. Bizdən başqa arıçılar var da. Var, başqa da 5 arıçı. Ondan sonra da pilot layihə kimi 5 arıçı gəldi. Onlar deməli, 9 arıçılar gəldi. 4-1 dənə də çıxardı. Yo, yo, 5-5. Orada arı da üstündə. Tam möhürü olmadı, ona görə deyirəm, tam görəm. Yo, elə bu kifayətdir. Ay, əli, əli. Gəlin birlikdə şəkil çəkdirək.